Nişat Şirvani 17-18. Əsrin 3 Şamaxı şairindən biridir. Ağaməsi Şirvani 17. əsrdə yaşayıb. Nişat Şirvaninin bir barəliyefi var. 1650-1740 yazıblar üstündə. Belə məlum olur ki, 50 il ömr eləyib. Və Ağaməsi Şirvani 18. əsrə düşür. Mənim Nişat Şirvani irsi ilə tanışdığım mərhumə Əzizə Cəfərzadənin birisi həm yazıcı idi, həm də filologiya elmləri doktor idi, professor idi. 76-cı da bir kitab çap etdirmişdi. Şirvani üç şairi. Nitqi Şirvani, Nişat Şirvani, Ağaməsi Şirvani. Orada mən onun şeirlərini köçürmüşdüm. Və Vətənə Qayıt adında bir roman da yazıb. Nişat Şirvani haqqında ən güclü məlumatlardan birini Firdun bəy Köçərli iki ciddi Azərbaycan ədəbiyyatı tarixi materiallarının birinci cildində verib, 3 sayfa yarım, 4 sayfa və bir də bizim şairlərimizin, ədiblərimizin əsərlərini qızıl puldan alan 37-ci il faciəsinə qurban gedən Salman Mümtaz 1986-cı ildə onun kitabı çıxdı, Azərbaycan ədəbiyyatının qaynaqları. Orada 9 sayfa yarım, 10 sayfa Nişat Şirvani haqqında məlumat verir. Bir də Azərbaycan Klasik Ədəbiyyatı kitabxanası 20 ciddə çıxıb, yarımçı qaldı Sovet İttifaqı dağılanda. Onun 18-ci əsr cildində də Cahangir Qəhrəmanov Əzizə Cəfərzadənin və Salman Mümtazın vermədiyi bir neçə şeirini əhatə eləyib. Mən istəyirəm ki, Nişat Şirvaninin bu qəzəli əsasında onun bir neçə incəliyini sizin məhzər-i şərifinizə ərz edə biləyim. Deyir ki, hər beyində vəfalılıq olmaz. Hər başda beyin var, amma hər beyində vəfa yoxdur. Vəfa məğzi nə mümkündür ola hər baş arasında? Mirzə Cahanşah həqiqi şair olub, hökümdar olub, Nəsiminin vaxtında yaşayıb. Deyir ki, yarın qəmində bulmadı hər bir vəfa səfa, yarın vəfasını nə bilir çəkməyən cəfa. Nişat Şirvan özü də deyir, yaxşı gündə bilmək olmaz kim dəyanət kimdədir, yaxşı yolda o şey, yaman gün imtihan etmək gərək. Molla Vəli Vidadi də deyir, yaxşı gündə yar yoldaş çox olur, yaman gündə heç bulunmaz yox olur, yad ellərin təhnə sözü ox olur, bir gün olur vətən deyib ağlarsan. Bilirsən nə var qardaşım? Şairlər vəhdət təşkil edir, ha? Üzvü uyarlıq oluşdurur, ha? Sinkretik sintez yaradır, ha? İndi mən təcahül Arifdən danışanda, güzgüdən danışanda, sən əyanı surətdə 100%-li şahid olacaqsən ki, Nişat Şirvani olmasaydı, Seyid Əzim böyüklüyündə sənətkar olmazdı. Sübut, okyanları, dənizləri, gölləri qıdalandırır böyük çaylar, böyük çayları qıdalandırır kiçik çaylar, kiçik çayları qıdalandırır bulaqlar. Şair təkcə o demək deyil ki, Nizami kimi İskəndər namə yazsın, Şərəf naməsinə, İqbal naməsinə birlikdə. Qıvami poema yazmayıb, mənzum roman yazmayıb, xəmsə yazmayıb. Deməli, Qıvami, Əbdullah Gəncəvi, Müzürəddin Beyləqani şairdir. Deməli, Səməd Vurğun şairdir, Osman Sarıbəlli şairdir. Deməli, Rəsulullah şairdir, Əhməd Cəmil şairdir. 21-ci əsrin 19-cu il olmağına baxmayaraq, cəmiyyətimiz hələ şair anlayışının nə demək olduğunu bilmir. Şair təkcə o demək deyil ki, 4 dənə drama yazsın, Vaqif, Xanlar, Fərhad və Şirin, İnsan, Səməd Vurğunu. Hətta Səməd Vurğun Səməd Vurğundur, onun da şeyini 4 dəfə oxumasan başa düşmürsən. Nişat Şirvanı çox olmaq lazımdır. Vəfa məğz. Mən də bunun bir misrasından bu qədər danışdım. Göründə qəzəli təhlil etsəm. Bu danışıq işi deyir. Gərək yazam oxuyasız. Vəfa məğzi nə mümkündür ola hər bağış arasında. Bu bir sərmayədir ki, aşıq qəllaş arasında.
Deyir, bu bir tane servettir. Bu serveti kim bilir? Rind bilir. Adı aşık yok. Rind. Rendelenmiş. Rind-i zahid yazır Füzuli. Zahid evvel müsbet mənada işlenir. Kur'an'da Yusuf suresinin 9. ayetinde mine zahidim var. Ucuz satılan. Sonra zahidi şairler vırınma çalınma eləyiblər. Qara günü koyublar. Mənfi molla tipinin libasını giyindiriblər ona. Zahid evvel de yaxşı adam olub. Rind de evveli rendelenmiş, necə geldi? Kefsil. Ama sonra rendelenmiş, bitkinleşmiş, yetkinleşmiş, kamil, ekmelül kamilin. Bir beyt de seçim deyim size, sonra keçeyim ince xırdalıqları. O qavşi ilə gözüm fikri mənim köylümdə peyvəsdə əlifdür, katibi qüdrət çəkibdir qavş arasında. Kur'an'da 14 min elif harfi var. Ey hata lafziyle Kur'an'ın şükuhunu sındıran, mucizi ayatı Kur'an'dan hezar kılmaz mısan, her elif bir hancari hunrizi bürrandır sana, hancari hunrizi bürrandan hezar kılmaz mısan, bir hekimi kamilin daruf şefai hikmetin etmek istersen harap ondan hezar kılmaz mısan? Kur'an'ı sahife koyarsan 14 bin elifin hamısı batar, gözü ve bebeğin ışığını töker yere. Kur'an'la zarafat olmaz, dinle zarafat olmaz, irfanla zarafat olmaz. Diyor ki, karşına göz, biz ne deyirik? Ölüm karşına göz arasında da karşına göz komşudur. O karşıyla gözüm fikrim benim köylümde peyvestler. Benim deyir üreğime, karşına gözün hayali elə düşüb ki, elə bilginle Allah Ta'ala'nın kudret kalemi bir elif kimi onu yazıb. Mən bir dənə təcahülül arifan, gözəl bədii ifadə vasitəsidir. Misal çəkəcəyəm, Nişat Şirvaniyə, Nişat Şirvaninin köməyinə burada Füzulunu da getirəcəyəm, Bahar Şirvanı da getirəcəyəm, lap belə o mollaların və bəzi anlamazların vıraq narod elədiyi Əliyağa Vahidi da getirəcəyəm. Əliyağa Vahidi vıraq narod eləmək bizim övümüzü yıxan cəhətdir. Təcahül arifan bilirsin ne demektir? Bilen adamın özünü bilmemezliğe koymağı. Nişat ne buyurur? Göz içremiyli sürmə müdür yahu ki bir elif məf'ulü fa'ilatı məf'ulü fa'ilün. Meclisi bizden yaxşı bilir, müzarı ya. Göz içremiyli sürmə müdür yahu ki bir elif göz eyni fitne olduğunu eyləmiş ayağa. Sen neyin burada? Burada da uğlavoydan kol vurur. Buna dille kombinasiya. Edebi priyon. Deyir abalam. O sürmek çekip benim sevgilim məşuqəm gözüne, onun gözüne mil çekiblər. Görürsen onun gözünü iraq iraq kör eləyiblər. Onun gözüne mil çekiblər. Ya Allah Ta'ala onun kaşları arasında bir tane düz elif hattı yazıp ve oyna subutu eleyip ki el fitnedü aşattü minel katil. Göz her bir şeye kadirdi. Klasik edebiyatımızda üç tür naz var. Şive, danışık nazı, iş ve yeriş nazı, gamze süzgün bakış. Göz isremiyle sürme müdür? Ya ki bir elif göz eyni fitne olduğunu eylemiş ayağı. Şar özünü koyur bilmemezdik ya. Sürmenin çektiği, sürmeni o kadar çekiblər gözüne ki məşşadı ki, hələ bir gözüne mil çekiblər. Bu korkur ki birden isteklisi kör ola. Deyir, oldu yoksa elif hərfidir. Füzuli'den misal deyirəm. Ama tam sakitlik şartıyla. Peygamber salavatullahi aleyhin meyrazını əks etdirir Füzuli. Mahin oldu. Yoksa sen ettikçe seyri asiman, kaldırıp parmak getirmiş asiman iman sana. Füzul der ki, ay peygamber, sen gökleri gezende o teze çıkmış aydu, ayın hilal versiyasıdu, yoksa gökler parmağını kaldırıp sana iman getirip. Tecahül arifana Füzuli'den bir misal. İkinci misal. Battı encüm çıktı gün, ya bir esiri eşkidir, töktüdür ri eşki çektiği ahı ateş bağrısı.
gör ne deyir, sübhə oxşadır dəlicəsinə vurulan, ağlayan və ah çəkən deyir bir aşığa. Deyir, abalam nə olub? Günəş batıb, ulduzlar çıxıb, yoxsa bir dənə dəlicəsinə vurulmuş aşiq odlu ah çəkir və gözündən yaş axıdır. Təcahüllü arifan. Bahar Şirvanı deyir, yetdiyidə gül dodağı və mey bilməcəm alır, meydən dodağı nəşəni, ya meydə dağı da. Qaragün Əli Qvahid deyir ki, zülfüm mü köylü mü gözəlim tağrı mağrı dən, ya ki köyül əzəldən elə tağrı mağrımış. Gördün Füzuli, gördün Füzuli, gördün Bahar Şirvani, gördün Əli Qvahid, Nişat Şirvani ilə necə bir birlik və dirlik içindədir. Güzgülərin oyunu bizim klasik ədəbiyyatımızda var. Nişat deyir ki, düşər güzgüyə daim əksi canan, könül saf olsa hər mətləb rəvadır. İnsanın qəlbini oxşadır güzgüyə. Düşər güzgüyə daim əksi canan. Allah Taalanın əksi güzgüyə düşər. Füzulidə var ha. Dəm adəm əks alır mirat-ı aləm qəhri lütfündən. Anın üçün gəh küdurət zahir eylər, gəh səfa peyda. Deyir, ay Allah, bu dünya yer kürəsi hərdən şad olur, hərdən qəmgin. Ona görə ki, sənin bir qəzəb sifətin var, bir də rəhm sifətin var. Qəzəb sifətin yer kürəsinin güzgüsünə əks salanda aləm qaçır bir-birinə. Yox, rəhm sifətin əks salanda insanlar neynirlər, sevinirlər. Düşər güzgüyə daim əks canan, könül saf olsa. Ürək yox ha, qəlb yox ha, könül, könül görünməzdir. Könül saf olsa hər mətləb rəvadır. İncəliklərdən biri budur ki, burada Xaqanı Şirvanı da yada düşür. Xaqanı Şirvanının məşhur bir rübayisi var. Deyir ki, çox gözəl bir rübayidir və bütün də insanların çoxunu əzbirir. Xahi ki, şəvədi dələti çu avyini, dəhçizi boru konəzmi yaunisini, hirsu dəqəlu bəxlu həramı qeybət, boğzu həsadu kibru riyavu kini. Deyir, istəyirsən ki, sənin qəlbin güzgü kimi saf olsun, 10 dənə şey sinə boşluğundan çıxad. Nə qədər xərəb şey var hamısını deyir. Hərsə o, dəqəl o, bəxl o, həram o, qeybət. Hər istəyik, adam alladıma, qeybət, ölü qardaşın ətini yeməkdən də beş bitər. Kin, küdurət, özümü başqalarından yuxarı tutma. Vəfa məğzi nə mümkündür, ola hər baş arasində. Bu bir sərmayədir kim, aşıqi qəllaş arasində. O qaş ilə gözün fikri, mənim köylümdə peyvəstə. Əlifdür şatibi qudrət, çəkibdür qaş arasində. Tutubdur səxt yer köylümdə bir gül çöhrənin mehri, necə ki müstətərdür od şərauri. Dağ şərausında o qoş ilə gözün axır, könül sirrini fauş etdi. Xətadır qanışı tutmaq, yaman yoldaş arausında. O bəzmi sirə kim ol xun xavur sibmək, zövq edər mən həm olaydım xun dil birlə. O bəzmin kaşar ağzında nişalta, asma kakildən dəxi bir suzişi hicran, ki kəs sərrişdə bicaldır demək pər kaşar ağzında.